Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı İqtisadi və Sosial İnkişaf Mərkəzinin rəhbəri Vüqar Bayramovdur. Vüqar müəllim, xoş gəlmisiniz studiyamıza. Salamlayırıq sizi. Vüqar müəllimdən biz bu günlərim ölkədə iqtisadi belə deyək də baş verənləri müzakirə edəcək. Elə başlayaq, son günlərin ən çox sosial şəbəkələrdə, elə mediada da bu barədə yazırlar. Müzakirə olunan məsələlərindən biri manat qıtlığı barəsində. İnsanlar manat tapmaqda, bir vaxtlar bir neçə həftə bundan əvvəl dollar qıtlığı çəkirdi insanlar, bugün isə manat qıtlığı ilə üzləşiblər. Bunun səbəbi nədir, Vüqar müəllim? Tamamilə doğrudur. Bizim apardığımız monitorinqlər də göstərir ki, vətəndaşların bir qismi öz dollarlarını manata çevirə bilmirlər. Vətəndaş dollarla banka yaxınlaşır və dollarını manata çevirmək istəyir. Amma bankda həmin dollar almaq və dollar dəyişmək üçün manat yoxdur. Bu və bir sıra və bəzi banklar ümumiyyətlə dolları qəbul etmirlər və deyirlər ki, manatları yoxdur. Bu əslində dolların dəyişilməməsi iki səbəblə bağlıdır. Birincisi, təbii siz qeyd etdiyiniz kimi manat qıtlığı var. Mərkəzi bank inzibati metodlardan istifadə edərək manat bazasını azaldıb. Hal-hazırda manat bazası 5,8 milyard manatdır. Yəni qeyd etmək istərdim ki, son bir ildə manat bazası 2 dəfə azalıb. Və təbii ki, Mərkəzi bankın burada məqsədi ondan ibarətdir ki, dövriyyədə nə qədər az manat olarsa, manat təklifi azalar və bununla da dollara olan tələb azalar. Və sadəcə Mərkəzi bank inzibati yolla dollara olan tələbi azaltmağa çalışır. Və bu, təbii ki, biz mən öncə də qeyd etdiyim ki, Mərkəzi bankın əslində mövcud hədəfləri, hansı ki, mövcud məzənlərin qorunub və müəyyən və imkan daxilində müəyyən qədər qorunub saxlaması və inflyasiyanın inzibati yolla tənzimlənməsinə hesablanan manat qıtlığı iqtisadi baxımdan doğru addım deyil. Nəyə görə doğru addım deyil? Çünki antibühran proqramının və ya antibühran tədbirlərinin fəlsəfəsi ondan ibarətdir ki, hökumət real sektora isti pulların daxil olmasına imkan verməlidir. Yəni, səbir edin ki, Mərkəzi bank manat qıtlığı yaradır, manat bazasını azaldır və bununla da dollar təklifini azaltmağa çalışır. Amma nə baş verir? İnsanların manatı yoxdur və manat qıtlığı var, alıcılıq qabiliyyəti aşağı düşür. Və alıcılıq qabiliyyəti aşağı düşdükcə, xidmət sektorunda fəaliyyət göstərən məsələlər də yanırlar və iş yerləri bağlanır. Və əslində, 2015-ci ildə 40 min iş yerinin bağlanması səbəblərindən biri də məhz inzibati monetar siyasətin həyata keçirilməsi idi. Yəni, bugün əslində məzənnənin qorunması vacibdir. Amma siyasət məzənnənin inzibati yolla qorunmasına ünvanlanmamalıdır, hesablanmamalıdır. Hədəf ondan ibarət olmalıdır ki, məzənnəni bazar müəyyənləşdirməlidir. Bugün əslində sahibkar üçün önəmli məzənnənin 1.55, 1 dolar, 1 manat 55 qəpik və ya 1 dolar 70 qəpik olması deyil. Önəmli odur ki, sahibkar əmin olmalıdır ki, həmin məzənnə bazar tərəfində müəyyənləşdirilib, tələb təklif əsasında müəyyənləşdirilib və həmin məzənnə təkcə növbəti bir ildə çox cüzi dəyişəcək. Və artıq sahibkar ona uyğun olaraq öz planlaşdırmasını aparmaq imkanına malik olacaq. Amma təəssüf ki, bugün sahibkarın, real sektorun həmin isti pulları cəlb edə bilmədiyi üçün və birbaşa real sektora ünvanlanacaq, veriləcək həmin o manatın praktik olaraq dövrədən çıxarılması nəticəsində sahibkarın pulu yoxdur, öz fəaliyyətini genişləndirsin, vətəndaşın alıcılıq qabiliyyəti aşağı düşür və nəticə təbii ki, real sektorda biz əslində canlanma müşahidə etmirik. Və praktik olaraq, və nəinki bu real sektor, hətta yəni öncə də qeyd etdiyimiz kimi vətəndaşların öz dollarlarını dəyişməyə belə təsir göstərir. Və öncə də qeyd etmişdim, Mərkəzi bankın dekabrın 21-də müəyyənləşdirdiyi məzənnə ajitaj yaratdı. Mərkəzi bank elə yüksək, yəni bir gündə 50% devalvasiya getməməliyik. Bəli, 47% və bununla gətirib çıxardı ki, 50%-ə yaxın devalvasiya ona gətirib çıxardı ki, və qısa zamanda manatın ciddi şəkildə, yəni kəskin dəyərdən düşəcəyi ilə bağlı bir ajitaj yarandı. Vətəndaşlar getdilər, qara bazar yarandı və vətəndaşlar gedib qara bazardan dolları kifayət qədər yüksək məzənnə ilə, yəni 1 dollar, 1 manat 85 qəpik, bəzilərdə 80 qəpik, bəzi hallarda daha yüksək məzənnə ilə dollar aldılar və nəticədə nə oldu? Ajitaj, vətəndaş gedir, yüksək məzənnə ilə dollar alır və
Və bu gün biz öncə də dedik ki, yəni bilirsiniz, cari xərclər üçün manata ehtiyac var. Biz monitorinq təbii ki, daimi olaraq biz bizim mərkəzi valyuta bazarını monitorinq edirik. Səbr edin ki, ajitaj dövrü evində 200 manat olan şəxs belə 200 manatını gətirib 100 dollar alır. Yəni 180 manatını verib 100 dollar alır. Halbuki o bir həftədən sonra ona manat lazım olacaq ki, gedib çörək alsın. Nəsədə onu gətirib çıxardı ki, dollarlaşma prosesi ajitaj nəticəsində yüksək məzənnə ilə həyata keçirildi. Və artıq vətəndaşın manata ehtiyacı var, çünki bazarlıq etməlidir, müəyyən nələr salmalıdır, yemək almalıdır, amma dollarla ala bilməz, deməli manatla almalıdır. Bu manat qıtlığı yarandıqdan sonra bir qədər belə deyək, dollar manat məzənnəsində əvvəl dollar sürətlə bahalaşmağa gedirdisə, amma indi görürük ki, bir qədər zəifləyib, hətta deyərdim ki, manat biraz artım var. Bəlkə hökumət bu tədbiri, Milli Mərkəz Bank bu tədbiri vaxtilə bilirsiniz də daha çox iqtisadçılar iddia edirdilər ki, manatın saxlanması üçün Mərkəzi Bank süni vasitələrdən istifadə edir və buna pul vəsaiti xərcləyir. Bəlkə indi Mərkəzi Bank manatı məzənnəsini qorumaq üçün bu metoddan istifadə edir. Deməsənə, manatın məzənnəsinin möhkəmlənməsinin son günlər cüzü olaraq, yəni biz Qarabazarı kənara qoysa, nəzərə almasa, manatın məzənnəsində hələli ciddi artımlar yoxdur. Sadəcə, yanvarın 25-dən sonra hər gün manat, əvvəlki günə nisbətən möhkəmlənir və manatın məzənnəsinin möhkəmlənməsinin əslində iki mühüm səbəbi var. Bir səbəb onunla bağlıdır ki, Mərkəzi Bank manatı mərhələli şəkildə möhkəmləndirməklə mesaj verməyə çalışır, yəni kommunikasiya metodundan istifadə edir və vətəndaşlarda manatın möhkəmlənəcəyi fikri formalaşdırmağa çalışır. Və vətəndaş da nə edir? Həmin o 1 manat 80 qəpiyə 1 dollar almış, yəni 100 dolları 180 manatı alan vətəndaş görür ki, manat hər gün əvvəlki günə nisbətən möhkəmlənir və artıq narahat olur. Narahat olur ki, manat kəskin möhkəmlənsə, onun ikisi böyük olacaq. Bəli, bəli. Yəni 180 manat aldığı 100 dolları artıq narahat olduğu üçün artıq onu bazara çıxar. Onu banka gedir, dəyişməyə çalışır ki, heç olmasa itkiləri məyin qədər suğurtalaya bilsin. Yəni Mərkəzi Bank təbii ki, psixoloji metoddan istifadə edir. Bu eyni metod aprel-may aylarında Mərkəzi Bank tərəfindən istifadə olmuşdur ötən ilin. Və Mərkəzi Bank bununla cəmiyyətə mesaj verməyə çalışır ki, manat möhkəmlənir. İkincisi səbəb, təbii ki, burada da məqsəd olan ibarətdir ki, Mərkəzi Bank rezervləri qənaət edir və təklifi, dollar təklifini bazardan alır. Yəni, əgər bazar məqsəd dollarlaşmanın əks dollarizasiya prosesinə başlamaqdır. Bazar dollar təklifi verir və bazar dollar təklifi verdiyi üçün Mərkəzi Bankın valyuta ehtiyatlarına tələbat azalır. Yəni, səbəb edir ki, Mərkəzi Bank valyuta ehtiyatlarını aksiyona çıxarır 200 milyon. Amma 200 milyondan satılır təklif 16 milyon. Digəri alınmır. Çünki bazardan təklif var və bazardan təklif olduğu üçün Mərkəzi Bank bunun həm psixoloji mesajlarını verir bazara və cəmiyyətə və eyni zamanda rezervinə qənaət edir. Çünki həmin o 1 manat 80 qəpiyə ya 1 manat 70 qəpiyə dollar almış şəxslər artıq dollarını dəyişirlər. Və bazardan dollar təklifi gəlir və Mərkəzi Bank da rezervi qənaət edir. Digər səbəb, təbii ki, qlobal valyuta bazarında baş verənlərlə bağlıdır. Çünki son günlər biz manatın dollar nisbətən möhkəmlənməsi tendensiyasına diqqət yetirsək, həmin müddətdə praktik olaraq dollar digər valyutalara nisbətən dəyər itirib. Dollar yalnız son 2 gündə dollar avroya nisbətən 4%-ə yaxın dəyər itirib. Yəni, dünya bazarında dolların da dəyər itirmə prosesi var. Çünki nəzərə alsaq ki, AQB 1,5 trilyon dollar borcun alınacağı ilə bağlı və ya müzakirə olunacağı ilə bağlı açıqlama yaydı. Və bu, təbii ki, bir mənalı şəkildir. Təbii ki, bu borc ya emisiya formasında ola bilər, ya xarici borc formasında ola bilər. Və bu da təbii ki, artıq dolların dünya bazarının mövqeyinə təsir göstərdi. Və avroda yanvarın sonlarından 25-i ətrafında möhkəmlənməyə başlayıb dollar nisbətən və Mərkəzi Bankın valyutası bir valyutadır, iki valyutalı səbətdir. Və iki valyutalı səbət olduğuna görə avro möhkəmləndikcə avtomatik manat Avropa puluna nisbətən dəyər itirir. Əgər təbii ki, mərkəzi xüsusi rejim tədbiq etmirsə, dollar nisbətən dəyər qazanır. Və o baxımdan həm psixoloji metodlar var, cəmiyyətdə, yəni kommunikasiya metodu, rezervləri qənaət etməyin məqsədi var və dünya bazarında baş verənlər də praktik olaraq, yəni yumşaq desək, Mərkəzi Bankın
Mərkəz Bankı yarayır. Çünki dollar zəifləyir və dollar zəiflədiyi kontekstdə manat da bir valyuta səbətində Amerika pulu, Amerika Birləşmiş Ştatları puluna nisbətən güclənə bilir. Manatın möhkəmlənməsi barəsində danışdınız. Bu bir neçə gündür ki, manat qıtlığına görə manatın möhkəmlənməsi insanlarda belə bir şübhə yaradıb. Çünki iqtisadçılar bir qədər əvvəl deyirdilər ki, mümkün qədər pullarınızı dollarda saxlayın, çünki devalvasiya ola bilər. Yəni bundan sığortalanmaq üçün. İndi həmin o məsləhətə qulaq asanlar, əməl edənlər sosial şəbəkələrdə yazdılar və deyirdiniz, nə oldu? Yenidən devalvasiya olacaq, ancaq manat indi möhkəmlənməyə başlayıb, dollar aşağı düşməyə başlayır. Artıq qorxu keçirir insanlar. Siz nə məsləhət görərdiniz? Pullarını manata çevirsinlər, yoxsa elə dollarda qalmaq məsləhətdir? İbrisiz, burada Mərkəz Bank təbii ki, inzibati yolu manata məzələsə məyənləşir. Əvvələ, biz tam olaraq dollarlaşmanın tərəfdarı deyirdik. Mən öz açıqlamalarımda da valyuta səbətindən istifadə etməyini təklif edirdim ki, 70% dollarda saxlansın, 15% avroda, 15% manatda. Çünki bütün avroda cari xərclər üçün manata ehtiyac olur. Və sözsüz, dollarda daha çox hissənin saxlanmasının və ya xarici valyutada daha çox hissənin saxlanmasının təklif edirdik. Bu cari, ümumiyyətlə, cari xərclərin manata çevrilməsinə ehtiyac yox idi. Biz bunu dəfələrlə bildiririk ki, cari xərclər artıq manatlı olduğuna görə cari xərclər üçün, əgər böyük məbləğdə vəsait deyilsə, onun üçün bütün hallarda dollar çevrilsə bilə, manata çevrilmək məcburiyyətində qalacaq. Və vətəndaş, təbii ki, tamamilə doğrudur ki, əgər vətəndaş ajitaj nəticəsində gedib 1 manat 80 qəpiyə dollar alıbsa və dollar manata nisbətən dəyər itirirsə, bu təbii ki, narahat olmağa başlayacaq. Amma burada bir məqam var ki, bazarı müəyyənləşdirdiyi kurs bugün Mərkəz Bankın elan etdiyi kurs deyil. Mərkəz Bank üzəm valyuta rejiminə keçdiyini elan edib. Amma yenə də Mərkəz Bank inzibati yolu məzənnəni müəyyənləşdirir. Çünki üzən valyuta rejimində, istər liberal üzən valyuta rejimində, istər idarə olunan üzən valyuta rejimində Mərkəz Bankın rəsmi kursu ilə bazar, yəni banklarda müəyyənləşən kurs arasında inzibati bağlılıq olmur. Amma bugün banklar Mərkəz Bankın rəsmi kursundan 4% çox məzənnə müəyyənləşdirə bilməzdir. O demək ki, bazarda oyunçu Mərkəz Bankdır, bazar deyil. Ona görə də Mərkəz Bank inzibati yolla manatın möhkəmlənməsi və dolların və ya dolların zəifləməsini həyata keçirə bilir, məzənnəni müəyyənləşdirir və nəzərə alsaq ki, bu çox inzibati metodun oldu. Mərkəz Bank hətta 500 dollardan artıq banklardan dollar almaq mümkün deyildi və dollara tələbat sadəcə boğularaq və inzibati yolla həyata keçirir. O baxımdan gələcəkdə nələr baş verir? Bu birbaşa ondan asılı olacaq ki, Mərkəz Bank mövcud siyasətini davam etdirəcəkmi? Əgər Mərkəz Bank mövcud siyasətini, təbii ki, vətəndaşlardan, bazardan dollar təklifi artırmaq siyasətini davam etdirəcəksə, o zaman növbəti günlərdə manatın cüzi olaraq yenidən möhkəmlənməsi mümkündür. Amma Mərkəz Bank əgər manatın məzənnəsini bazar tərəfinə müəyyənləşdirməsi, yəni üzən valyuta rejiminə keçsə, o zaman təbii ki, manatın məzənnəsi düşəcək. Çünki bugün, və xatırlısı, yanvarın 8-də Mərkəz Bank manatın banklara gün ərzində manatın məzənnəsini dəyişmək hüququ verdi. Və nə baş verdi? Bir gün ərzində, bu oldu yanvarın 2-ci həftəsində və nə baş verdi? Bir gün ərzində manatın məzənnəsi 1 dollar banklarda müəyyənləşdirilən məzənnə, yəni qara bazar məzənnəsi deyil, 1 dollar 1 manat 90 qəpiyə qədər yüksəldi. Bu, bazarın müəyyənləşdirdiyi məzənnə idi. Və Mərkəzi Bank, əgər üzən valyuta rejiminə, reallıqda üzən valyuta rejiminə keçəcəksə, o zaman təbii ki, manatın dollar nisbətən məzənnəsində azalmalar olacaq. Amma əgər Mərkəz Bank inzibati yolu, yəni yanvar ayında Mərkəz Bank rezervlərinin kəskin azalmaları var, amma inzibati yolla prosesi təmizləyəcəksə, o zaman təbii ki, artıq kursu bazar deyil, Mərkəz Bank özü müəyyənləşdirəcək. Banklardan danışdıq, bankların son günlər belə deyək. Yarpaq tökümüdür. Bir neçə bank bağlandı. Bir həftə ərzində eyni zamanda sonradan da bəzilərinin yenidən açıldığı lisenziyasının bərpa olunduğu, bəzilərinin birləşdiriləcəyi xəbər gəzdi. Hələ də banklar belə deyək, həyəcan içindədirlər. Çünki bu proses hələ bitməyib. Hər gün sosial şəbəkədə və mediada hansısa bir bankın bağlanacağı barəsində xəbərlər gəzir və bir qədər sonra ya təsdiqini tapmır, ya da təsdiqini tapır, ya da təsdiqini tapmır. Nə aqibət gözləyir bankları? Və bu addımlar doğru addımlardır. Əvvələ, bankların qısa zamanda, yəni bir həftə ərzində bir neçə bankın bağlanması doğru addım deyil. Çünki burada söhbət bank sektorunun inamından gedir. Bank sektoru həssas sektordur.
Burada hər hansı bir bankın bağlanması, hətta bir bankın bağlanması belə digər banklarda olan əmanət olan vətəndaşlardan narahatçılıq yaradır. Ona görə Mərkəzi Bank əslində prosesi mərhələli etməlidir. Yəni, məsələn, Bank of Azərbaycan hər halda bizim tədqiqatlarda, monitoringdə, beləcə də mətbuatda olan məlumatlarda və sosial şəbəkədə insanların özünün də qeyd etdiyi kimi 2 ildən artıq idi ki, vətəndaşların əmanətlərini vermirdi. Cari hesablardan pulu götürmək olmurdu. Eyni aqibətlə texnika bank yaşayırdı. Amma Mərkəzi Bank bu bankın və ya bu bankların lisenziyanı alması üçün 2 il gözlədi. Nəsədə nə baş verdi? İnsanların, təbii ki, insanlar depozitini almaqda çətinlik çəkdilər, hissi aldılar, bəziləri ala bilmədilər, əsəb keçirdi, stres keçirdilər və xeyli bizə də müraciətlər olurdu. Cari hesabdan, səbəb ki, evini satıb, həmin vəsait cari hesabda qalıb bankda, amma pulunu götürə bilmir və manatda olub. Manat da devalvasiya edib və praktik olaraq həmin manat dolar ifadəsini dəyərsizləşib. Amma bu kompensasiyanı kim verəcək? Bəlli deyilə, kim verməyəcək. Amma Mərkəzi Bank zamanında addım atıb, həmin bankların lisensiyasını geri almalı idi. Bank sektorunda mən ötən ilki müsahibələrimdə də qeyd etmişdim ki, 10-a yaxın bankın, ən az 10 bankın bağlanma təhlükəsi var. Və ikinci devalvasiyadan sonra təbii ki, bankların ən çox zərbə alan sektorlardan biri bank sektoru oldu. Və bankların, artıq bundan sonra bankların müflis olması, lisensiyanın geri alınması məsələsi daha çox gündəmə gəldi. Bizim qiymətləndirmələrə görə mövcud bankların vəziyyəti nəzərə alsa, bankların sayının 30-a qədər düşməsi realdır. Bunlar müflis olma və ya birləşmə formasında ola bilər. Və eyni zamanda, əgər Mərkəzi Bank bank sektoruna xarici kapitalı daxil olmasına imkan versə və bank sektorunda rəqabətin güclənməsinə şərait yaratsa, o zaman təbii ki, bankların sayının 20-yə qədər azalması mümkündür. Yəni, bugün bankların, əslində, bilirsiniz, təbii ki, bankların sayına bağlı standart yoxdur. Amma Azərbaycanda 43 bank var idi. Amma bizdən iqtisadiyyəti güclü olan, ərazisi və əhalisi daha çox böyük olan Qazaxıstanda səbəblənir ki, bankların sayı 35 idi. Və bankların, hətta Qazaxıstanda bankların sayının azaldılması və birləşmə gündəmdə idi. Yəni, digər ölkələrə müqayisə etsək, adam başına düşən bankların sayı Azərbaycanda çox idi. Təbii ki, bunun bağlanmasına ehtiyac vardı. Amma daha məqsəd uyğun idi ki, bu müflis olma formasında olmasın, birləşmə formasında olsun. Amma çox təəssüf ki, birləşmə ilə bağlı aparılan proseslər heç də uğurlu olmadı. Nəsədə bankların bir qismi müflis elan olundu, daha sonra onların lisensiyası bərpa olundu ki, birləşsinlər. Yəni, əslində, əgər 3 bank bugün birləşirsə, Mərkəz Bank onları müflis elan etməməlidir. Onları təşviq etməliydi ki, birləşsin. Bugün bank sektorunda bankların birləşməsi çox vacibdir, likvidliyin artırılması baxımından. Və bank sektorunda bankların birləşməsi üçün inzibati metodlardan istifadə edilməsi doğru deyil. Bu təşviq olunmalıdır. Biz əslində təklif edirdik ki, bankların birləşməsi üçün Mərkəzi Bank təşviq edici metodlardan istifadə etsin. Bu, mərkəzləşmiş kreditlərin verilməsi formasında ola bilər. Əgər banklar birləşirsə, məcmun kapitalını və aktivlərini artırırsa, Mərkəzi Bankdan daha çox mərkəzləşmiş kreditlər ala bilsin. Söhbət aşağı faizli, uçaq səfqəsinin uyğun faizlərdən gedir. Mərkəzi Bank hökumət qarşısında məsələ qaldıra bilərdi ki, birləşən banklar üçün veri güzəşləri tədbiq edilsin və təşviq etmək lazımdır. Yəni, təşviq etmək lazımdır ki, banklar birləşməkdə maraqlı olsun. Amma təbii ki, inzibati yolla bankların birləşməsi heç də problemlə çıxış yolu deyil. Ötən gün, daha doğrusu gündəmdə olan məsələlərdən biri də budur ki, Prezidentin sərəncamı ilə Maliyyə Bazarlarına Nəzarət Palatası yaradıldı. Bu palatanın, indi bir çox insanlarda sual doğurur, yəni yaranmasına zərurət var idimi və funksiyası nədən ibarət olacaq bunu? Bir çox insanlar bunun fəaliyyətini Mərkəzi Bankın və yaxud da ki, Maliyyə Nazirliyinin fəaliyyəti ilə eyniləşdirirlər. Buna bir açıqlama istəyərdik sizdən. Biz bu palatanın yaradılmasının tərəfdarı idi. Yəni, əslində, etiraf etmək lazımdır ki, bu kifayət qədər müsbət atımdır. Bu, struktur islahatıdır və struktur islahatı olaraq burada vahid bir qurumun palatanın yaradılmasına söhbət gedir. Təbii ki, ən çox verilən suallar Mərkəzi Bankın və Maliyyə Nazirinin səlahiyyətlərinin hansı formada bölüşdürülməsindən gedir. Burada Mərkəzi Bankın yanındakı Maliyyə Monitoring xidməti ləğv ediləcək. Həmin palatanın əsaslanması təsdiq edildikdən sonra və həmin Maliyyə Monitoring xidməti banklara nəzərə təyitə keçilmirdi.
maliyyə monitorinq xidməti ödənişləri nəzarət həyətə keçirirdi. Bu məbləği 20 min dollardan artıq olan ödənişlər nəzarətinin həyata keçirilməsindən gedir söhbət. Və burada əsas məqsəd, xidmətin əsas məqsədi ondan ibarət idi ki, çirkli pulların yuyulmasının qarşısını alınsın, terror üçün vəsaitlərin xərclənməsi və ya ödənişlərin həyata keçirilməsinə imkan verilməsin. Amma əslində həmin xidmətin Mərkəzi Bankdan alınaraq yeni palataya verilməsi, bu demək ki, artıq Mərkəzi Bank məbləği böyük olan ödənişləri nəzarət etməyəcək. Artıq palata həmin ödənişləri nəzarət edəcək və əgər banklar əvvəllər maliyyə monitorinqinə həmin ödənişlərlə bağlı məlumat verirdilərsə, artıq Mərkəzi Banka verməyəcəklər. Artıq həmin palataya məhz həmin ödənişlərlə bağlı məlumat verəcək. Amma Mərkəzi Bankın banklar üzərindəki nəzarət funksiyası qalacaq. Maliyyə Nazirliyi sığorta bazarı ilə bağlı səlahiyyətlərini palataya verəcək. Palata artıq sığorta bazarının inkişafına məsul olacaq və nə üçün palata yaranmasına ehtiyac var? Çünki qeyri-neft sektorunun inkişafı həm də qiymətli kağızlar bazarının inkişafından asılıdır. Və qiymətli kağızlar səhm bazarı, qiymətli kağızlar bazarı, fond bazarı inkişaf etdirmədən uzun müddətli dövrdə qeyri-neft sektorunu inkişaf etdirmək mümkün deyil. Çünki xarici borcun, istər xarici investisiyanın, istər daxili investisiyanın cəlb edilməsi yollarından biri borclanmadır. Yəni, məsələnin səhmlər cəmiyyətə çevrilməsi və öz səhmlərini qiymətli kağızlar bazarına çıxarıb satması. Azərbaycanın qiymətli kağızlar bazarı zəif inkişaf edir. Və zəif inkişaf etdiyi üçün bu məsələlərdə və ya şirkətlərdə kooperativ idarə etmə metodunun istifadə edilməsini imkan vermir. Bugün kooperativ idarə etmənin formalaşması Azərbaycan şirkətləri üçün ən ciddi problemlərdən biridir. Və kooperativ idarə etmə nə zaman formalaşa bilər? Artıq səhmlər cəmiyyəti formasında fəaliyyət göstərirsə. Səhmlər cəmiyyətinə çevrilmək üçün şirkətə lazımdır. Çünki şirkət onunla vəsait cəlb edir. Artıq daxildə müxaricdə vəsait cəlb edir və öz fəaliyyətini genişləndirmək imkanı var ki, o baxımdan təbii ki, belə bir palatanın yardırmasına ehtiyac vardır. Həm də təbii ki, struktur olaraq bu artıq strukturun birləşməsi və daha çevik qərarların verilməsinə xidmət edəcək. Və bu imkan verəcək ki, palata artıq Mərkəzi Bank Maliyyə Nazirliyindən asılı olmayaraq müstəqil şəkildə qiymətli kağızlar, ödənişlərlə bağlı, sığorta bazarı ilə bağlı daha çevik qərarı belə bilsin. Bu da təbii ki, bürokratiyanın azaldılması baxımından vacibidir. Amma belə bir sual da var ki, palatanın işə başlaması, yəni maliyyə bazarındakı, hazırdakı problemləri həll etmək imkanına malik olacaqmı? Bir də bankların ayaqda durması üçün, yəni qalması üçün hər hansı bir köməkliyi deyəcəkmi? Qiymət kağızlar bazarından inkişaf təbii ki, qısa müddətli taktik bir yanaşma deyil, strateji yanaşma. Təbii, palata strukturdur və idarə etmə formasıdır və nəzarət həyata keçirəcək. Amma qiymətli kağızlar bazarının inkişafı zaman tələb edir və təbii ki, heç bir halda palatanın formalaşdıqdan sonra qısa zamanda Azərbaycanda qiymətli kağızlar və səhm bazarı və ya fond bazarı yaradılacaq, bunu iddia etmək olmaz. Amma bütün hallarda bu addımın atılmasına ehtiyac var. Palatanın yardırması prosesi müsbət təsir göstərəcək. Amma təbii ki, bu eyni zamanda real sektorun inkişafına nasıldır? Yəni, real sektor nə qədər qiymətli kağızlar bazarında olmaqda maraqlı olacaq? Çünki qiymətli kağızlar bazarında hal-hazırda bir strukturuna diqqət yetirsək, daha çox dövlət qiymətli səhmləridir. Dövlət qiymətli kağızları satılır. Və burada istiqrazlar daxil olmaqla. Amma məqsəd özəl sektordan, biznesdən həmin o səhmi və qiymətli kağızı cəlb etməkdən ibarətdir. Əgər təbii ki, palata özəl sektorun bazarda iştirakını təmin edə biləcəksə, o zaman bu qiymətli kağızlar bazarının inkişafına müsbət təsir göstərəcək. Amma özəl sektorun bazarda iştirakı yenə problemli olacaqsa, o zaman təbii ki, qiymətli kağızlar bazarının formalaşması xeyli zaman alacaq. Bugün yayılan məlumatlardan biri də odur ki, Standard & Poor's Beynəlxalq Rating Agentliyi SOKAR-ı səhv etmirəmsə, dövlət neft şirkətinin reytingini aşağı salıb və onu iqtisadçıların dilində bu formada belədir, bilmirəm, amma rəsmən bu necə adlanır, zibil səviyyəsinə endirib. Bundan əvvəl də bilirsiniz ki, Azər Enerjinin reytingini aşağı salmışdı, bankların reytingini aşağı salmışdı. Ümumiyyətlə, bu reyting agentliyinin hesabatı nə dərəcədə etibarlıdır və belə deyək, bu nəyə özündə əks etdirir? Əslində, bu gözlənilən idi. Çünki ölkənin kredit reytingi azalıb və beynəlxalq praktika mövcud qaydalar əsasında hər bir ölkədə fəaliyyət göstərən şirkətlərin reytingi
ölkənin kredit reytinqindən çox ola bilməz. Və onların, yəni əgər ölkənin kredit reytinqi hansı kredit reytinqinə, məsələn BB- reytinqinə malikdirsə, o şirkətlərin reytinqi 2B- artıq ola bilməz. Ona görə də Azərbaycan reytinqi, kredit reytinqi aşağı düşdükdən sonra şirkətlərin reytinqin aşağı düşməsi prosesi müşahidə olunur. Və bu da təbii ki, yəni ümumiyyətlə kredit reytinqinin aşağı salınması gözlənilən olsa da belə arzu olunan deyildi. Təbii Azərbaycan 2 dəfə devalvasiya getdi. 2015-ci ildə əslində 1 ildə 2 dənə devalvasiya heç bir halda beynəlxalq qiymətləndirici şirkətlər tərəfindən pozitiv qarşılana bilməzdi. Çünki 1 ildə 2 dənə devalvasiya Azərbaycan ümumi daxili məhsulun dollar ifadəsində azaldır. Yəni səhvən ki, 2014-cü ilin sonunda Azərbaycan ümumi daxili məhsulun həcmi təxminən 76 milyard dollar idi. Hal-hazırda dollar ifadəsində 37 milyard dollar düşüb. Baxmayaraq ki, 1,1% manat ifadəsində artım var. Ona görə də devalvasiya və dollar ifadəsində makroiqtisadi göstəricilərimizin azalması Azərbaycan kredit reytinqinin azalmasına gətirib çıxardı və sözsüz növbəti dövrdə Azərbaycan çalışmalıdır ki, makroiqtisadi göstəricilər və eyni zamanda real sektorda ciddi fərqlənmə irəliləyişə nail olsun. Çünki kredit reytinqi daim olaraq dəyişir. Əgər isə Azərbaycan yaxşı makroiqtisadi göstəricilərin yaxşılaşdırılmasına nail ola bilərsə və xüsusən də qeyri neft sektoru hesabına valyuta bazası formalaşdırarsa, o zaman yenidən öz əvvəlki kredit reytingini bərpa edə bilər. Ona görə də bu reytingin aşağı düşməsindən sonra artıq hər şey ondan asılı olacaq ki, qeyri neft sektorunun inkişafı ilə bağlı atılan addımlar hansı formada iqtisadi inkişafa təsir göstərəcək? Çünki əsas məsələ Azərbaycan ixracatında qeyri neft sektorunun payının artılmasıdır. Və neftin dünya bazar qiyməti yüksək olan dövrdə Azərbaycan ixracatının 95% neft və neft məhsulları idi. Ona görə də əgər Azərbaycan ixracatda qeyri-neft sektorunun payını artırmaqla ölkəyə daha çox valyutanın daxil olmasına şərait yaradarsa və ya nail ola bilərsə, yenidən kredit reytinqinin artırılması mümkündür. Amma neftin dünya bazar qiymətinin aşağı qaldığı dövrdə və əgər bizim ixracatda qeyri-neft sektorunun payı artması, o zaman təbii ki, reytingimizin artırılması kifayət qədər problemin olacaq. Azərbaycanın hazırda düşdüyü iqtisadi vəziyyətlə bağlı bəzən belə fikirlər səslənir ki, investorlar Azərbaycana dəvət etmək lazımdır. Amma belə reyting agentliklərinin belə reyting cədvəlində Azərbaycanın səviyyəsinin aşağı enməsi bu investorlar üçün, yəni bura gəlməyə bir stimul verəcəkmi? Hər halda yəqin ki, verməyəcək. Bunun üçün başqa addımlar atmaq lazımdır. Bunun üçün təbii ki, alternativ addımlar atılması ehtiyac var. Kredit reytingimiz aşağıdır və aşağı olduğuna görə təbii ki, burada biz öncədən təklif etmişdik ki, iqtisadiyyatın tamamilə liberallaşması. Azərbaycanın kredit reytingi aşağı düşüb, Azərbaycan alternativ nə edə bilər? Və siz qeyd etdiniz, investorların cəlb edilməsi üçün nə edə bilər? Azərbaycan dünya ticarət təşkilatı ilə danışıqları sürətləndirib, daha qısa zaman dünya ticarət təşkilatına üzv ola bilər. Və dünya ticarət təşkilatına üzv olma Azərbaycana xüsusi, yəni mənə kredibiliti deyirlər, xüsusi bir kredit verəcək. Bu, o söhbət həmin kredit reytinginə gedir, amma investorlar qarşısında bir növ Azərbaycan onunla öhdəlik götürəcək ki, artıq Azərbaycan dünya ticarət təşkilatının üzvüdür və deməli, Azərbaycan xarici investisiya dünya ticarət təşkilatının şərtləri daxilində tamamən zəmanət verir. Nəzərə alsaq ki, Qazaxıstan, yəni deməli, Qazaxıstan, Rusiya, Ukrayna, Ermənistan, Gürcistan, hətta Tacikistan, Qırğızistan dünya ticarət təşkilatının üzvüdür və deməli, Azərbaycanın da çox qısa zamanda dünya ticarət təşkilatının üzv olmasına ehtiyac var ki, kredit reytinginin aşağı düşməsinin investisiyanın cəlb edilməsinin təsirlərini minimumlaşdıra bilsin. Və əminliklə demək lazımdır ki, əgər Azərbaycan dünya ticarət təşkilatının üzvlüyü başa çatdırarsa və qısa zamanda sözügedən təşkilatı üzv olarsa və paralel olaraq iqtisadiyyatın tamamən liberallaşdırılması, monopoliyanın aradan qaldırılması, süni bariyerlərin tamamən aradan qaldırılması islahatlarını başa çatdırarsa, o zaman investisiyanı cəlb etmək mümkün olacaq. Dünya ticarət təşkilatı Azərbaycanın xarici investisiyanın cəlb edilməsində kifayət qədər həll edici faktor olacaq. Təşəkkürümü bildirəm, Vüqar bəy. Studiyamıza gəldiyiniz üçün və suallarınızı cavablandırdığınız üçün studiyamızın qonağı İqtisadi və Sosial İnkişaf Mərkəzinin rəhbəri Vüqar Bayramov idi. Aktual bugünlük öz işini burada yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.